Bugün deməli Bakı-Tiflis-Qars dəmir yolu vasitəsilə Çindən Avropaya yola düşən ilk yük qatarı Türkiyə ərazisinə daxil olub. Qeyd edim ki, bu qarşılanma mərasiminə Qazaxıstandan, Çindən, Azərbaycandan, Gürcüstandan və Türkiyənin elə özündən böyük nümayəndə heyəti qatılıb. Onu da vurğulayım ki, Türkiyə ərazisinə daxil olan və China Railway Express şirkətinə məxsus olan kargo qatarı deməli ümumilikdə 42 konteyner daşıyır və uzunluğu 850 metr uzunluğundadır. Çindən gəlib Bakı-Tiflis-Qars dəmir yolu xətti ilə Türkiyə ərazisinə daxil olan kargo qatarı Avropaya yollanacaqdır. Bakı-Tiflis-Qars dəmir yolu xətti Xəzər dəniz hövzəsində ən böyük liman olan Bakı uluslararası dəniz ticarət limanı Çindən Avropaya uzayan Doğu-Batı koridorunda uzaqlık kavramını bir sorun olarak aradan kaldırıyor. Azerbaycan geçen dönemde katılımcı ülkelerle ekonomik, ayrıca nakliyat transit alanındaki işbirliğine özel önem vermiş ve güzergahın faaliyetinin güçlendirilmesine her zaman büyük dikkat etmiştir. Bu amaçla Çin, Türkiye, Kazakistan, Gürcistan təmsilçiləri ilə davamlı görüşmələr gerçəkləşdirilmiş və fikir alışverişi yapılmışdır. Bakı-Tiflis-Qars dəmir yolu hattının bağlantısı ilə birlikdə tarihi İpək yolunun halkaları bir-birinə bağlanmaqda. Tabii bugünkü törenimizdə Çindən bir blok tren Hazar denizində geçerek Bakı-Tiflis-Qars hattından ülkemize kadar gelmiştir. Ve Marmara yani İstanbul Boğazı'nı alttan geçen demiryolu hattımızdan ilk defa bir yük treni geçecek. Bu iki tane mutluluğu bir araya getirdik ve burada üst düzey bir etkinlik yaptık. Ve dostlarımızla da burada paylaşıyoruz. Azerbaycan bizim kardeş, dost ülkemiz. Onlarla olan ilişkilerimizi aynı zamanda bu demiryolu bağlantısıyla lojistik anlamında, İnsan taşımacılığı anlamında, yolcu taşımacılığı anlamında geliştirmek ana hedeflerimizden bir tanesidir.